Ölkə ərazisinə yağan qar həm də Göygöl Milli Parkında əsrarəngiz görüntülər yaradıb. Əməkdaşlarımız fürsəti qaçırmadan bu gözəllikləri bizə çatdırmağa çalışıblar. Siz də Göygölə bir də belə tamaşa edin. 1925-ci ildə ilk qoruq, 2008-ci ildə isə ölkə prezidentinin sərəncamı ilə ölkəmizdə ilk milli park statusunu daşıyan Göygöl Milli Parkındayıq. Hansı ki, bu park öz zəngin flora və faunası ilə daim yerli və xarici turistlərin diqqət mərkəzində olub. Ölkə ərazisində pandemiya ilə əlaqədar olaraq parka giriş-çıxış qadağan olunsa da, Azərbaycan televiziyası olaraq ölkəmizin milli sərvəti sayılan Göygöl Milli Parkının qış mənzərələrini təqdim edirik. Təbiətin yaratdığı möcüzədir Göygöl. Bura hər fəsildə bir ayrı gözəldir. Qar yağanda isə sanki onun cazibəsi daha da artır. Ağ örpəyə bürünən dağlara, yamaclara baxanda adamın ürəyi açılır. Parkın ərazisinə qar yanvarın 18-dən yağmağa başlayıb. İlin ilk qarı yağması ilə nağıllar aləminə çevirib Göygölü. Ekologlar deyirlər ki, əraziyə qışda nə qədər çox qar yağsa, bir o qədər yaxşı halda. Yağıntı göllərdə suyun artmasına səbəb olur. Bu isə yayda su bolluğu yaradır. Regionun təbii ehtiyatında mühüm rolu olan Göygöl Milli Parkı 12.750 hektar əhatə edir. Kiçik Qafqaz dağlarının şimal-şərq hissəsində dəniz səviyyəsindən 3060 metr hündürlükdə yerləşir. Bura səyahət edənlər adı dillər əzbəri olan Göygöl və Maral Göllə yanaşı ondan artıq təbiət incisini də görə bilərlər. Bunun üçün 10 ekoturizm marşrutu fəaliyyət göstərir. Qışda temperatur aşağı düşdüyündən göllərin suyu donur və bu da fərqli bir mənzərə yaradır. Qlobal pandemiya səbəbindən hələlik bu gözəllikləri görməkdən məhrumuq. COVID-19 riski aradan qalxandan sonra isə həyat Göygöl Milli Parkında da öz axarına düşəcək. Yenə də əvvəlki tək təbiətin füsunkar gözəlliklərindən həz almaq istəyənlər bu yerlərə səyahət edə və təşkil olunan turlara qoşula biləcəklər. Günel Habirqızı, Xaliq Qurbanlı, Sədan Zeynalov, Xəbərlər. Yeri gəlmişkən, fürsətdən istifadə edib bu gözəlliyi sabahdan özünüz də görə bilərsiniz. Çünki Göygöl Xəbərlər. Yeri gəlmişkən, fürsətdən istifadə edib bu gözəlliyi sabahdan özünüz də görə bilərsiniz. Çünki Göygöldə daxil olmaqla milli parklar yanvarın 22-sindən öz qapılarını ziyarətçilərin üzünə açır. Nazirlər Kabinetinin xüsusi karantin rejiminin müddətinin uzadılması və sərtləşdirilmiş karantin rejimində tətbiq edilən bəzi məhdudiyyətlərin aradan qaldırılması barədə qərarına əsasən milli parklar əvvəlki rejimdə səhər saat 9-dan axşam saat 18-ə də fəaliyyət göstərəcək. Odur ki, karantin rejiminin tələbləri əməl etməklə milli parkları ziyarət edə, açıq havada təbiətimizin gözəlliklərini seyr edə bilərsiniz. Nə qədər ki, hava buna imkan verir.